Mən həkim fitoterapevt doktor Elnur Eldarov oğlu Rəhimov, tibb universitetinin məzunuyam. Hal-hazırda Apimet Təbi üsullar mərkəzinin rəhbəri, Türkiyə apiterapiya cəmiyyətinin fəxri üzvü, Avropa fitoterapiya cəmiyyətinin üzvü, həmçinin İstanbul Metropol Universitetinin Gənləksəl Tibb bölümünün tədqiqatçısıyam. 10 ildən çoxdur ki, fitoterapiya ilə məşğul oluram. Biz biyan kökü haqqında danışacağıq. Biyan kökü Azərbaycanın bir möcüzəsidir. Həmçinin Azərbaycanın jənşəni deyilir. Biyan kökü biyan, bir neçə biyan rəsinizə çıxa bilər və biyanın özünün istifadəsi doğru istifadə olunarsa daha yaxşı təsirlər ola bilər. Tibbi praktikada istər farmakopiyada, istər fitoterapiyada biz ən çox müraciət etdiyimiz 20 ən yaxşı bitki varsa, birisi biyan kökü sayılır. Biyan kökü tərkibi çox zəngindir. Biyan kökünün bir sıra e, digər bitkilərdən fərqləndirəcək cəhətləri var ki, onlardan biri də e, təsəvvür edin ki, bir sıra dərman bitkilərində steroidə bənzər təsirə malik olan bitkilər daha azdır, amma biyan kökündə isə bu daha güclü çəkdi. Biyan kökü Glisteriza glabra, yəni glistrizin aktivləşdirici maddəsi və karbeneksalon hesabına orqanizmdə bir sıra işlər görə bilər. Onlardan ən böyük bizə təsir göstərəni Bronx yolları, ağciyərlər üçün, yuxarı və aşağı tənəffüs orqanları üçün müsbət dəyişikliklər əldə edə bilər. Bunlar nə kimi təsirlər yarada bilər? Məsələn, biyan kökü bir adaptogen bitki də sayılır. Adaptogen bitki, yəni xroniki yorğunluğu olan, halsızlığı olan, daimi adinamik, pastoz, halsız, yorğun olan insanlar istifadə edə bilərlər biyan kökünü. Biyan kökü həmçinin hipotonik insanlar üçün də yeniş təsirlərə malikdir. Bian kökü birnəse bitkilərlə farmakopeya əsasında əczaçlar və farmakoloqlar tərəfindən, texnoloqlar tərəfindən doğru istiqamətlənərsə, o zaman fərqli fərqli sahələrdə də böyük effektlər verə bilər. İstər kəskin respirator virus infeksiyaları olsun, istər sinir sisteminə təsir göstərəcək xəstəliklər olsun, istər bronx ağciyərlər, yuxarı və aşağı tənəffüs orqanlarının xəstəlikləri, istər İmmunitetimiz əksər xəstəliklərimizin əsası, təməli olacaq. İmmunitetimizə belə çox müsbət, yüksək dərəcə təsir göstərə bilər.